Şura suresinde buyurur ki cezâ-u seyyiyetin seyyiyetun. Seyyiyetun misluha. Deyir pisliğin cezası həmin qədər də pisliydi. Yəni bir adam gedir buna pisliği olunubsa qanuni yolla onu cəzalandıra bilər. Qanuni yolla. Fəmən əfə və əsləhə fə əcruhu aləllah. Buyurur amma kimsə bağışlasa və münasibəti islah eləsə, keçsə, bağışlasa, əcr Allahın yanındadır. Bu şəxsi məsələlərdə deyə, ictimai məsələlərin öz qaydası, qanunu var. Şəxsi məsələlərdə sənə biri pislik eləyib, qanunla onu cəzalandıra bilərsən, deyib, bağışlasan, əcrün Allah yanındadır. Səbrün əvəzi deyə, bu bağışlamaq səbr istəyir. Yenə də səbrin əvəzi. Bağışlamaq nədir? Niyə çətindir birinə? Çətindir, yəni səbr eləyəmir. Adam var, bağışlaya bilmir heç kəs. Bu səbr azdır bu adam. Bağışlamaq səbr istəyir. Deyir, kim bağışlasa, əvəzini Allah verəcək. Zürm eləyənlərin əzabı deyir, Allah yanındadır və əsas sözüm budur. Və ləmən səbərə və ğəfərə innə zəlikə ləmin azmil umur. Buyurur ki, kim səbr eləsə və bağışlasa, bu əzm tələb eləyən bir əməldir. Azmil umur, bu sözü yadda saxlayın. Deyir, bu əzmil umurdur. Bu əzm tələb eləyən bir əməldir. Bunu indi izah eləyəcəm, nə deməkdir bu? Darıxmayın. Əzmil umur nədir? Əzm tələb eləyən bir işdir bu. Deyir, kim bağışlasa və səbr eləsə, bu əzm istəyir adamdan. Əzm sözü bizdə var ya, əzmkarlıq, əzm var bizdə. Sadəcə, təfsir yönündən açıqlayacağım inşallah bu sözü. Uhud döyüşü haqqında ayə var. Deyir ki, siz imtihan olunacaqsınız, bu döyüşdə çətinliklər olacaq, müşriklər sizə əziyyət verir filan. Döyüşün əziyyətindən danışır, döyüşün, müharibənin. Ondan sonra buyurur ki, və in təsbiru və tətəqu fə innə zəlikə min azmil umur. Yenə də səbri təqvadan əvvəl gətirir. Kim səbr eləsə və təqvalı olsa, bu əzmil umurdur. Yəni, əzm tələb eləyən bir işdir. Xırda məsələ deyil. Bir dənə də ayə deyim, ayələrlə qutaraq izah eləyim. Loğman hikmət sahibidir. Oğluna nəsihətləri var. Mən həmişə bura çatanda bu sözü deyirəm və özüm də düşünürəm. Deyirəm, adamın məqamına bax. Peyğəmbər olmayasan, imam olmayasan. İnsan, bizim kimi bir insan, bir yerə gəlib çatır ki, oğlunun nəsihət eləyir, Allah bir surə qoyur, Loğman surəsi və onun nəsihətlərini öz ayəsi kimi deyir ki, oxuyun, əlavəm yoxdur, sözün əlavəm yoxdur. Yəni, görün, adam hara gedib çata bilir. Allah ayə eləyir, Quran ayəsidir və qeyd eləmir, əlavəm yoxdur, yəni elə Loğman dediyim mənim dediyimdir. Görün, insan hara gedib çatır, kimdir bu insan? Adam heyran qalır ki, mənim kimi bir insan. Surədə adı əbədiləşib qiyamətə qədər. Peyğəmbər də deyil, imam da deyil. Deyir, ya bu nə ya oğluna deyir, Quranda danışılır. Əqimis səlah, namaz qıl, namazı bərpa elə. Və əmur bil məruf, və nəhə anil münkər. İnsanları yaxşılıqlara dəvət elə, pisliklərdən çəkindir. Yəni, cəmiyyəti islahla məşğul ol. Özün üçün yaşama, insanlara xidmət elə. Səhvlərini izah elə, düz yola çağır, əmr bir məruf, nəhiyəz münkər elə, insanları haqqa dəvət elə. Buna ki, başladın, mütləq çətinlikləri olacaq. Kimsə daş atacaq, kimsə təqqir eləyəcək. Ələ mən elə bir adam görməmişəm ki, cəmiyyətin islahı ilə məşğul olsun, ona böhtan atmasınlar, təqqir eləməsinlər, yersiz tənqid eləməsinlər, təzik eləməsinlər. Dünyada hər yerdə belə olub, peyğəmbərlər zamanından bugünəcən. Deyir, bunu elə. Və ondan sonra buyur ki, vəsbir aləma əsabək, bu yolda sənə üz verənlərə də səbr elə. Sonra deyir ki, innə zəlikə minnə azmil umur. Deyəsən, üç dəfədir Quranda. Səhv eləmirəmsə, birdən səhv eləyərəm. Üç dəfə əzmil umur qeyd olunur. Deyir, bu əzm tələb eləyən bir işdir. Xidmət eləyəsən cəmiyyətə və çətinliklərinə dözəsən. Xidmətin çətinlikləri var. Xidmətin çətinliyi təkcə fiziki deyil. Xidmətin çətinliyi budur ki, adətən xidmət eləyənləri adətən böyük bir qism insan dəyərləndirmir və bu onlara əziyyət verir. Amma
Əzm sahiblərinə əziyyət vermir. Heç tükləri tərpənmir, heç məyus olmurlar. Deyirlər, belə də olmalıdır da. Belə də olmalıdır. Qətiyyətlə işlərinə davam edirlər. Əzm tələb eləyən iş. Təfsiri belədir ki, yəni səbr ciddi əzm tələb eləyir, əzm istəyir. Yəni ciddiyyət tələb eləyir, qərarlılıq tələb eləyir. İradə tələb eləyir. Hər kişinin işi deyil səbr eləmək. Bunu demək istəyir sadə dildə. Bu deyir, ciddi əzmkarlıq, qərarlılıq tələb eləyir səbirli olmaq. Deyirlər, ulul əzm peyğəmbərlər. Nə deməkdir bu? Əzm sahibi. Üstünlüyünü əzmi ilə bildirir. Bu peyğəmbərlər ulul əzmlər üstündə hamısından. Ulul əzm peyğəmbərlər, yəni ciddi əzmə sahib olan böyük, qərarlı, böyük insanlar. Böyüklüyünü ulul əzmlə bildirir. İrfan kitablarını açın, ariflər deyir ki, Allah yolunu getmək üçün ilk növbədə əzm lazımdır, əzmkarlıq. Yəni, möhkəm şəkildə qərar verəsən və yola düşəsən, qərarlı çıxasan yola, qərarında möhkəm olasan. Belə yox ki, gedirik dədə, görək nə olur ya Allah, görək dədə, ilişmişik dədə. Day, neyniyək? Bu kimi yox. Mən qəti qərarlıyam bu yolu getməyə, bilirəm bu yolda çətinliklər var və səbr etməyə hazıram, arzulayıram ki, bu çətinliklər olsun, bəla istəmək olmaz ha. Amma həyatın təbii çətinliklərinə tərəf gedib, onu ağuşuma almağa hazıram. Bax, bu qərardan başlayır hər şey. İnanın ki, bugünkü söhbətim bəlkə də ən mühüm söhbətlərdən biridir. Çünki çarədir. Çarədir, görəcəksiniz. Bilirəm, çətinliklər gələcək. Mən səbirlə, Allahla müamilə eləyəcəm bu işdə. Aşura gecəsi İmam Hüseyn əzm yaratdı sahabələrində. Yəni, dedi ki, qəti şəkildə bilin ki, sabah nə olacağa. Özünüzü aldadıb eləməyin. Ay, birdən belə oldu, birdən yox. Qəti şəkildə deyirəm sizə. Sizi sabah şəhadət gözləyir, ölüm gözləyir. Ölüm demək olmaz da şəhadətə. Şəhadət elə, şəhidliyə. Şəhidliyə qədər də əzab, əziyyət. Qəti bilin. Bunlar da qəti bildilər, əzm sahibi kişilər idi, güclü kişilər idi. O gecəyə qalanlar çox güclü adamlar idi. Onlardan əzm istədi Həzrəti İmam Hüseyn əleyhissalam. Əzm istədi. Xanım Zeynəb dedi ki, qardaş arxayınsan bunlardan. Dedi ki, bəli, getsəydilər, yəni gedərdilər, onları sınamışam. Onlar polad kimi möhkəm kişilərdir. Qərarlıdırlar, yəni qərar verin artıq, möhkəm qərar. Qərar az şeydir, yox. Qərar hər şeydir. Bunu sübut eləmək istəyirəm bugün. Qərar hər şeydir. Birdən getsəydilər nə olacaqdı? 2 saat, məsələn, İmam Hüseyn tez şəhid olacaqdı, ha? Amma pis olardı da, elə deyil. Bu gözəl hərəkətin içində zəif adamlar olsaydı, Kərbəlaya xələl gətirərdilər. Təsəvvür edin, yarısı qaçdı, məsələn, nə olardı? İndi görün, bu kişilər nə böyük xidmət ediblər. Təsəvvür edin, Aşuradan danışıq, deyir ki, məsələn, 10 nəfər burada qaçdı, 50 nəfər burada qaçdı, nə olardı məsələn? Görün, bu kişilər ki, möhkəm dayanıblar, o ki, Hüseyn gəlir, deyir, sizdən üstün səhabə tanımıram, yəni siz... Kişi adamsız, mərd adamsız və biri də, biri əvvəlcədən demişdi, o getdi, bir nəfər. Ona da mən deyirəm ki, özüm bilmirəm, ha kiməm, and olsun Allaha, Allah haqqı, mən bilmirəm, yaş keçdiyicə də həyəcanım çoxalır, görəsən, axırım nə olacaq bu gedişatla. Bilmirəm, amma mən o insanı da bədbəxt hesab edirəm. Özüm də bəlkə Allah eləməsin, axırımız nə olacaq, bilmirəm. Amma bu insan bədbəxt idi ki, əvvəldən dedi ki, icazə aldı İmam Hüseynindən ki, birdən döyüş görsəm ki, də mənim qalmağımın sənə dünyəvi bir xeyri yoxdur, mən gedəcəm, dedi, get, getdi də. Döyüşdü özdə, gördü ki, müqəddəratı döyü. Bir nəfər, o da qaçmaq kimi deyil, İmam da ona yol göstərdi. Yəni, əvvəldən şərtləşmişdi. Sözün qısası qaldılar hamısı. Hamısı da demək olar qaldılar. Möhkəm iradəli kişilər idi. Ona görə dedi ki, inni la ə'ləmu əshabən xeyran və əvfa min əshabi. Öz səhabəmdən üstün və vəfalı səhabə tanımıram. Yeganə imamdır İmam Hüseyn. İkinci imam yoxdur. Yeganə imamdır ki, özündən sonra istisnasız səhabələrinə salam göndərsən. Heç bir imam peyğəmbərin
özündən sonra istisnasız sahabesine salam göndermirik. Çünkü sahabesinin içinde 100 cür adam olub. Bir dana İmam Hüseyn'dir. Ki sahabeleri bir dana boşluğu olmayıb. Qərar, qərarlı olun. Qərar verin. Qərar vermə gecəsidir bu gecə. Əzm gecəsidir. Zəlikə min azmil umur. Quran deyir bu əzm tələb eləyən işdir. Səbirli olmaq hər kişinin işi deyil. Yəni səbirli adamlar ciddi adamlardır. Ciddi gəli adam olasan. Biri məsxər elədi, belə deyək, ruhdan düşə. Biri bir dənə söz dedi, əziyyət. Hər dəfə gördü işte sarsıldı, oturdu bir yanda, küst incidi, cəmaatı qoydu, getdi. Görün, peyğəmbərlərə qarşı nə qədər prinsipial olub Allah ki, Həzrəti Yunus tərk elədi qövmünü. Allah gördüğünde başına nə oynaşdı. Çünkü səbirli ol, dözümlü ol. O da çok səbirliydi. Bilmirsiniz ki, neler olmuştu orada. Belə bir qənaətə geldi Peygamber ki, yəqin mənasızdı kalmak ona göre. Əzmkar adamlar sarsılmır her danışılan sözün qabağında, her cür fikrin qabağında bunu təbii qəbul edir. Sizə qurban olum, hamı evlərdə də İmam Hüseyn ağanın qonağıdır bugün, hamı. Bu ildə belə gətirib də, neynə indi? Bu da bir imtihandı, Allah'ın bir sınavıdır. İnanın, mənim ürəyim bura gəlmək arzusunda olub gələ bilməyən insanların yanındadır bu neçə gündə. Mən o həsrəti bilirəm, amma daim mən özüm xahiş edirəm də, ona görə ki, bu məclislər də elə evlər üçün təşkil olunur əsasən, inanın. Mən də qərar verə bilərdim ki, daha onsuz da olmursa. Amma istəyirəm ki, insanlara nəsə bir fürsət çatdıraq. Mən hamınıza müraciət edib bu gecə söhbətimizin yavaş-yavaş axırına çatırıq da. İki gün, deyirəm, iki gün, yəni iki söhbətimiz bundan sonra qalıb. Quran səbr üçün şərt qoyur. Şərt əzmdir. Yəni, möhkəm qərarlı olasan. Əvvəl qərarlı olmasan, sonra səbr eləyənməyəcəksin. Bu məndən sizə nəsihət. Əzimsiz bu yola çıxma. Əvvəl otur, fikirləş, qərarı ver, çıx yola, hərəkət elə. Allah Behçətdən əməli zikr istədilər. Ki, mən neyniyək? Ariflərə deyirlər, neyniyək? Belə buyurdu, buyurdu ki, qərarlı ol ki, günah eləməyəcəm. Qərarlı ol. Demirik, günah eləmə. Deyir, qərarlı ol ki, günah eləməyəcəm. Allah'a sığın, əzm, qərarlı ol, ciddi qərarlı ol. Büdürəsən də Allah əlindən tutub bağışlayacaq. Büdürəsən də qərarından dönmə. Axsıya bilərsən, yıxıla bilərsən, dura bilərsən, qərarından dönmə, qərarlı ol. Qərar kömək eləyəcək sənə. Sən ki, desən, mən qərarlıyam bugündən günah eləməyim. Allah ehtiram qoyur, xoş deyir, hörmət edirsən bu qərarına. Deyir, qərarınıza hörmətlə yanaşıram. Və bu qərara Allah hörmətlə yanaşır. Ya bunu deyim, bu da əsas sözüm. Bir adam ciddi qərarlı olsa, bunu yadda saxlasın, bütün məni dinləyənlər. Bir adam ciddi qərarlı olsa, yaxşı olmağa, buna deyirlər əzm. O necə olur, mexanizmi nədir? Mən ciddi şəkildə qərar verirəm ki, düzələcəm, günah eləməyəcəm, səbr eləyəcəm. Allah onda nə edir? Özü tutur, aparır. Allah bir dənə səndən qərar istəyir. Səndən bir dəfə ciddi qərar versən, Allah deyir, qalanı mənim edir. Bir dəfə ciddi qərar ver. Bu yaxşı adamlar var, eşidirsən, filan kəs, arif, övliya, şəhid, görsünüz. Ha? Bu yaxşılar niyə görə yaxşıdır? Soruşuram. Dağı dağ üstə qoyublar. Xeyr. Bu yaxşılar bir gün ciddi qərara gəliblər ki, yaxşı olacaq. Amma ciddi qərara gəliblər, qalanını Allah eləyib. Heç eləməyiblər. Qiyamətdə bu bəlli olacaq. Zahirən eləyib nəsə, Allah tutub əlindən aparıb. Nəyə görə? Qərar görüb onda. Möhkəm qərar. Möhkəm qərar görüb.
Qiyamət günü yaxşı adamları bizə göstərəcəklər. Görəcək ki, onların ciddi qərar verməkdən başqa hünərləri yox idi. Onların yeganə hünəri bu idi ki, qərar verdilər. Və bu çox qiymətli sözdür. Bütün yaxşıların yeganə hünəri ciddi qərar verməkləri idi. Yol Allahlığıdır. Qalanını Allah elədi. Qalanını Allah apardı.